Ər zaman sələm müsəlmanlar, mən deyincə özümə, sonra isə sizlərə Allahdan qorxmağı və təqvalı olmağı tövsiyə edirəm. O təqva ki, həm dünya, həmçinin də ahirət bütün xeyirlərin açarıdır. Allahdan da bizlərə dini göndərməklə, Peyğəmbər sallallahu aleyhi və səlləmi görmək etməklə bizlərə bütün xeyirin açarını vermişdir. Yetər ki, biz onu öz həyatımızda öyrənib, tətbiq eləyək. Həmin o xeyir yollarından da biri insanın gözəl əxlaq sahibi olmasıdır. Və hər bir işdə olduğu kimi bu yolda da Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizim üçün çox gözəl bir örnəkdir. Uca Allah Taala buyurur ki, İnnəkə lə'alə xulqin azim. Həqiqətən də sən əzəmətli bir əxlaq üzərindəsən. Əxlaq da çox geniş bir əhatəli mövzudur. Və əxlaqın şöbələrindən də biri odur ki, insanın rəhim qəlb sahibi olması və qarşısındakilara qarşı rəhimli davranması və onların günahların, xataların, nöqsanların, hətta zülm olsa belə əfv edib bağışlamasıdır. Və bu həqiqətən də çox ali bir sifətdir və Allah Taalanı sevib dəyər verib insanlar içində ucaltdığı və ucalığa onu nəsib etdiyi insanların əxlaqıdır və onların davranışıdır. Az öncə dediyimiz kimi, məsələ təqva ilə çox bağlı və çox yaxından əlaqəli olan bir şeydir. Və bunu yalnız Allahdan qorxan insanlar həyatlarında tətbiq edirlər. Uca Allah Taala Quran-ı Kərimdə buyurur ki, وَسَارِعُوا اِلَى مَغْفِرَةٍ مِنْ رَبِّكُمْ وَجَنَّةٍ عَرْضُهَا السَّمَاوَاتُ وَالْأَرْضُ عِدَّةٍ لِلْمُتَّقِينَ Eyni göylər və yerlər qədər olan cənnətə getməkdə tələsin və bir-birinizlə yarışın. O cənnət ki, müttəqilər üçün hazırlanmışdır. Allah Taala cənnəti müttəqilər üçün hazırlanmışdır. Və müttəqilər kimlərdir? Sonrakı ayədə Allah Taala bu ali sifət sahibləri vəsf edərək belə buyurur. اَلَّذ۪ينَ يُنْفِقُونَ فِي السَّرَّاءِ وَالضَّرَّاءِ Onlar xoşluq halında da, darlıq halında da mallarını xərcləyərlər. Yəni, sadəcə xeyir gələndə, iş yaxşı gedəndə yox, həmişə öz mallarından Allah yolunda xərcləyərlər. Bolluq vaxtı da, darlıq vaxtıdır. وَالْكَاظِم۪ينَ الْغَيْزَ وَالْعَف۪ينَ عَنِ النَّاسِ وَاللّٰهُ يُحِبُّ الْمُحْسِنِينَ Və onlar qəzəbləndiyində qəzəblərini boğarlar və həmçinin də insanları əhv eləyərlər və Allah Taala da ihsan sahiblərini sevər. Demək, möminin sifətləri gəldi, müttəqinin sifətləri gəldi ki, bu ayətdə onlar varlıq vaxtıda, darlıq vaxtıda xeyir deyərlər. Qəzəbləndikdə isə qəzəblərini boğarlar və həmçinin də insanları əhv eləyərlər. Bunu biz danışırıq, özümüzə də başqalarına da həmçə tövsiyə veririk. Dildə çox asan gələn bir şeydir. Lakin əməldə, tətbiqatda, bunu həyatımızda gerçəkləşdirməyə gəldikdə isə bu artıq bizim təqvamızın sanki bir, necə deyim, sanki bir testidir, sonucudur ki, o biz ortaya qoyuruq ki, bizim təqvamız nə dərəcədədir. Hamı istəyir ki, Allahdan qorxsun. Lakin belə momentlərdə, belə anlarda insan nədir? Öz təqvasının sanki imtihanın cavabı, nəticəsini görür ki, o insan təqvası doğrudan da varmı, yoxsa yoxdur. Və təqva sahibi isə öz qəzəbini boğacaq və qarşısındakı insanı hətta əhv edəcəkdir. Və belə insanlar da Allah Taala nəinki müttəqi, hətta möhsin adlandırır və ona görə buyurdu ki, həqiqətən də Allah Taala möhsinləri sevir. Harun Ər-Rəşid, Allah ona rəhmət eləsin, bir dəfə dəstəmaz alarkən onun xidmətçilərindən biri gətirir ki, ona su töksün, əlinə özünə dəstəmaz alsın və bu zaman ayağı büdürür və su aşır xəlifənin başına. Və bundan pərt olur və qəzəblənir və xidmətçi də bunu hiss edərək, lakin çox zəki bir oğlan olur və dərhal bu ayəni xatırlayır və oxuyur. Müttəqilər o kəslərdir ki, qorxuşluq, darlıq halında təcriyərlər və insanlar və qəzəblərin boğarlar. Bu ayəyə çatan kimi Harun deyir ki, artıq qəzəbimə boğdu və deyir ki, insanları əhv edər, deyir, artıq səni əhv etdi və həqiqətən də Allah Taala möhsinləri sevir və deyir, artıq səni Allah yolunda azad etdi. Müslümin onunla göstərir ki, həmin o qulun neyir, Allah yolunda iqt edir, ona azaldırır. Və mömin beləcə Allahın ayətlərini eşitdikdə dərhal onu öz həyatında tətbiq eləməyə çalışmalıdır. O ki, qaldı ki, bu əməlin səmərəsinə, bu əməlin cəmiyyətdə çox gözəl bir səmərəsi olur. Və belə davranılsa, cəmiyyətimizdə bu qədər gördüyümüz və eşitdiyimiz cinayətlərin demək olar ki, böyük əksəriyyəti baş verməz. Əgər insanlar qəzəbi boğmağa qadir ola bilsələr və onu bacarsalar. Və nəyin ki,
cəmiyyət gözəlləşər, insanlar mehribanlaşar, hətta qarşındakı düşmən olan şəxs sabah sənin dostuna çevrilə bilər. Bu barədə də uca Allah Taala Quran-ı Kərimdə buyurur ki: "Vəla təstəvil həsənətu vəl səyyiə." Yaxşılıqla pislik heç vaxt eyni ola bilməz. "İdfə billəti hiyə əhsən." Sən onu ən yaxşısı ilə dəf et. "Və izəlləzi beynəkə və beynəhu ədəvətun kəənəhu vəliyyun həmin." Bir zaman səninlə arasında düşmənçilik olan kəsi yaxın bir vaxtda özünə çox yaxın bir dost və həmi olduğunu görərsən. وَمَا يُلَقَّاهَ إِلَّا الَّذ۪ينَ صَبَرُوا Buna yalnız səbr edənlər sahib olur. وَمَا يُلَقَّاهَ إِلَّا ذُو حَظٍّ عَظِيمٍ Və buna yalnız Rəbbi tərəfindən böyük nəsibi olan insanlar malik olarlar. Bəli, bu yalnız səbr edənlərin sifətidir və həmçinin də Rəbbi tərəfindən böyük nəsibi, yəni xeyirdən qisməti olan insanların sifətidir. Bəli, şeytan hər zaman olduğu kimi burada da gələcək. İstəməyəcəksən, sakitləşəsən, səbirləşəsən, əff eləyəsən, əksinə insanı biraz da vəsvət edib qızışdırmağa çalışırlar. Ona görə də Allah Taala ayətin davamında buyurdu: "Və inmə yənzəğənəkə minə şeytanı nəzğun fəstəiz billəh, innəhu huvəs-səmiyyul alim." O zaman ki, şeytandan sənə bir vəsvəsə gələcək və sən də Allaha sığın, həqiqətən də Allah Taala eşidəndir və biləndir. Və mömin hər dəfə xoşa gəlməz bir halla qarşılaşdıqda, özünün əxlaqından şübhələndikdə dərhal şeytanın şərindən Allaha sığınmalıdır. Və bilməlidir ki, hər bir pisliyi əmr edən insanın günahkar nəfsi və həmçinin də şeytandır. Yaxşılıqlar isə Allah Taaladandır. Yaxşılıq gəlirsə Allah həmd edirik. Pislikdən bir vəsvəsə gəlirsə o zaman biz nə etməliyik? Dərhal şeytanın şərindən Allaha sığınmalı və Allahdan yardım diləməliyik etmişdir. Həmin ayətlərin birində uca Allah Taala Nisa surəsi 149-cu ayədə buyurur ki: "İn tubtu khayran aw tukhfuhu aw ta'fu an su'in fa inna Allaha kana afuwan qadira." Əgər siz yaxşılıqları gizlətsəniz, yaxşılıqları aşkara çıxartsanız daha xeyirlidir. Yox, əgər onu gizlətsəniz, əff etsəniz və bu zaman isə həqiqətən də Allah Taala sizi bağışlaya, bunlar pis işlər olsa belə. Demək, necə ki yaxşı işləri biz gizlətməyə çalışırıq və bu Allah dərgahında xeyirli bir əmələ sahaba çevrilir. Eləcə də qarşılaşdığımız hər hansı bir şeyi gizlətsək, üstün ölçək, yəni belə eşitməzdən və görməzdən gəlsək, bu da bizim üçün Allah dərgahında xeyirlidir və təbii ki, bağışlamaq gözəl bir savab əməldir. İnsan ona qarşı olunan pisliyi müqabilin verilməsi onun haqqıdır və bu onun üçün icazəlidir. Lakin əhv eləməyi bacarsa gəl, bu isə bir fəzilətdir. Uca Allah Taala buyurur Nəhl surəsində: وَاِنْ عَاقَبْتُمْ فَعَاقِبُوا بِمِثْلِ مَا عُوقِبْتُمْ Əgər sizə olunan şeylər barədə siz cəzalandırsanız فَعُوقِبْتُمْ بِهِ O zaman sizə olunan qədərində idi. Yəni sizə pislik nə dərəcəsində edilmişsə siz də sadəcə onun müqabilində mislində idi. وَلَاِنْ صَبَرْتُمْ لَهُوَ خَيْرٌ لِلصَّابِرِينَ Yox, əgər səbr etsəniz, bu həqiqətən də səbr edənlər üçün daha xeyirlidir. Başqa bir ayətdə Allah Taala buyurur ki: وَلَمَنْ صَبَرَ وَغَفَرَ اِنَّ ذَٰلِكَ لَمِنْ عَزْمِ الْأُمُرِ Kim ki səbr edərsə və bağışlayarsa, bu çox böyük bir işdir. Başqa bir ayətdə Allah Taala buyurur ki: وَاِنْ تَعْفُوا وَتَصْفَحُوا وَتَغْفِرُوا فَإِنَّ اللَّهَ غَفُورٌ رَحِيمٌ Yoxdur, əgər siz əfv etsəniz, bağışlasanız, üzr etsəniz, həqiqətən də bu sözün üçün daha xeyirlidir və Allah Taala bağışlayandır və rəhəmlidir. Baxın, uca Allah Taalanın çox əzəmətli sifətləri vardır. Həmin o ali sifətlərindən də biri bağışlamasıdır və əl-əqsusda hamdur ki, Allah Taala hər bir şeyə qadirdir. Allah Taalanın intiqam almaq sifəti vardır. Allah Taala kafirlərdən, onlar ki, hidayəti haqq etmirlər, öz izzətinə və cəlalına yaraşacaq bir şəkildə intiqam almağa qadirdir. Lakin möminləri öz salih sevdiyi qulların isə daima bağışlayır. Baxmayaraq ki, qulları hər etdiyi əməllərdə cəzanı haqq edirlər. Lakin Allah Taala qadir olduğu halda bunu bağışlayır. Və həmçinin də bunu öz qullarında təzahürün görmək istəyir ki, onlar da qadir olduqları halda neynəsinlər bağışlamağı və əff etməyi bacarsınlar. Allah Rasulü sallallahu aleyhi ve sellem Abu Hurayra radiyallahu anh rəvayət etdiyi hədisdə buyurur ki: "Mən naqasat sadaqatın min mal.
Sədəqə vermək heç vaxt malı əks etməz. Və mə zədəllahu abdən li affin illə izzə. Əgər bir kəs əfv edərsə, Allah təala yalnız onun izzətini qaldırar. Bəzən-bəzi insanlar bunu zəiflik kimi qəbul edir, bəziləri qorxaqlıq kimi qəbul edir, lakin İslam baxışında isə bu elədir ki, insana izzət gətirir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm başqa bir hədisdə də bunun üzərinə and içir. Və mə təvada əhədun lillahi illə rafa'ahullah. Və kim ki Allah üçün təvazu göstərərsə, Allah təala onun şənini qaldırar. Təvazu sözü ərəb dilində vada'a feilindəndir. Endirmək, aşağı qoymaq mənası verir. Və kim ki Allah üçün gücün, malın, şöhrətin aşağı qoyarsa, Allah təala onun şənini, izzətin daha da neyniyə qaldırar. Həm öz dərgahında, həmçinin də cəmiyyətdə. Ubadə ibn Samit radiyallahu anh o rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə deyərkən eşitdir. Mə min rəculun yücrəxu fi cəsədihi cərahətən və yətəsaddaqu bihə illə kəffarallahu anhu mislə mən təsaddaqa bih. Kim ki, əgər bədənində bir xəsarət alarsa, yəni kimsə tərəfindən bir xəsarət alarsa, və həmin o xəsarəti Allah üçün əhv edərsə, Allah təala da onun miqdarında ona sədəqə edər. Yəni kim o yarasını sədəqə edərsə, Allah təala onun miqdarında ona sədəqə edər. Yəni Allah təala onun canını cəhənnəm odundan qoruyar və neyniyər, onu bağışlayır. O bu günləri bir çox hallarda qarşılaşır cəmiyyətdə ki, insanlar görür ki, təbii ki, bilməyərək də avtomobil idarə edərkən kiməsə ziyan vururlar, əzirlər. Lakin bu halda isə insan neyniyir? Görürsün ki, ali əxlaq sahibi bağışlayır, əhv eləyir, onun nəsələ istəmir ki, geçsin ailəsindən, uşağından kənarda qalsın, əziyyət çəksin, zindanlarda çürsün, əhv eləyir. Və həmin o yarasın əhv elədiyinə görə, əgər bu təbii ki, Allah üçündürsə, yarasın əhv elədiyinə görə Allah da həmin onun bədənin qiyamət günü neyniyəcək, cəhənnəm odundan qoruyaraq ona afiyyət verəcəkdir. Başqa bir hədisdə Abdurrahman ibn Auf rəvayət edir ki, Rasulullah sallallahu aleyhi və səlləm belə buyurdu. Fələsün vəlləzi nəfsü Muhammedin biyədihi in kümtə ləhalifən aleyhinnə lə yənqusu mənun min sadəqətin təfəsaddəqü. Mühəmmədin nəfsi əlində olan Allaha and olsun ki, üç şey var ki, onların üzərinə and içirəm. Əgər insan malından sədəqə verərsə, bu sədəqə onun malını əks etməz, belə isə Allah yolunda sədəqə verir. وَلَا يَعْفُ عَبْدٌ عَنْ مَظْلَمَةٍ يَبْتَغِ بِهَا وَجْهَ اللّٰهِ اِلَّا رَفَعَهُ اللّٰهُ بِهَا Əgər kim də ona olunan zülmü Allah üçün əhv edərsə, Allah təala da onu mükafatlandırar və onun izzətini qaldırar. وَلَا يَفْتَحُ عَبْدٌ بَابَ مَسْأَلَةٍ اِلَّا فَتَحَ اللّٰهُ عَلَيْهِ بَابَ الْفَقَرِ Və kim ki, nəyəsə dilənçiliyə, istəməyə əl açarsa, özünü meyilləşdirərsə, Allah təala da onun üçün kasıbçılıq qapısını açar. Bu üç şeyin üzərinə Allah Rəsulü sallallahu aleyhi ve sellem and edir. Peyğəmbər sallallahu aleyhi ve sellemin hər bir sözü masdurdur. Yəni doğruluğu təsdiq olunmuş bir sözdür. Və biz onun hər bir sözünə yəqinliklə inanırıq. Lakin onun bəzən müəyyən şeylər üzərinə Allaha and içməsi onu göstərir ki, o şey həqiqətən də Allah dərgahında çox əzəmətlidir və çox mübarək bir şeydir. Və bunun özünə and içir ki, bizim yəqinliyimiz daha da çox olsun ki, biz neyə təvazi göstərib, əhv eləməyi bacaraq. Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin həyatı dövründə başına gələn ən böyük imtahanlardan da biri onun sevimli xanımı olan möminlərin anası Ayşə radiyallahu anhənin iftirası ilə qarşılaşmasıdır. Ayşə anamız da Əbubəkir Əs-Siddiqin qızıdır və orada gəzən söz söhbətlərdən, o söz söhbəti yayanlardan da biri Mistah adında bir səhabədir. Mistah adında bir səhabədir, hansı ki onun Əbubəkirə qohumçuluğu çatırdı. Və onun demək olar ki, bir çox xərclərin və masrafların Əbubəkir qarşılayırdı. Ona kömək edirdi daima, yardım edirdi. Və o sözü gəzdirməkdə iştirak elədiyindən dolayı Əbubəkir ondan qəlbi incidir. Və Allah təala ayət nazil edir. Ayşə anamıza bərayət verib onu təmizə çıxardanda Əbubəkir dedi ki, Allaha and olsun ki, heç vaxt Mistaha heç bir yaxşılıq eləməyəcəm. Yəni ki, o insan yaxşılığa haqqdır. Madəm ki, mənim izimdə, namusumda danışdı, o danışanlara qoşuldu, o fitnəni yaymaqda iştirak elədi, heç vaxtını sədəqə verməyib. Baxın, Allah təala Əbubəkiri dərhal öz əxlaqına qaytarmaq üçün onu uyararaq Quran-ı Kərimdə qiyamətə qədər oxunu zikr olunan ayətlər nazil etdi. Və buyurur ki, وَلَا يَأْتَلِ أُولُ الْفَضْلِ مِنْكُمْ وَالسَّعَةِ أَنْ يُؤْتُوا أُولِي الْقُرْبَى وَالْمَسَاكِينَ وَالْمُهَاجِرِينَ فِي سَبِيلِ اللَّهِ وَلْيَعْفُوا وَلْيَصْفَحُوا أَلَا تُحِبُّونَ أَنْ يَغْفِرَ اللَّهُ لَكُمْ وَاللَّهُ غَفُورٌ رَحِيمٌ
Sizlerden fazilet sahibi, mal dövlet sahibi olanlar, kohumlara, miskinlere, Allah yolunda olan muhacirlere malları esirgemesinler, əksine, əfv eləsinler, bağışlasınlar. Məyər sizlerden biri istemez mi ki, Allah da onu bağışlasın? Həqiqətən de Allah Teala bağışlayandır və rəhmedəndir. Əbu Bəkir bu ayetleri eşidən kimi dedi ki, bələ, əlbəttə ki, ey Rəbbim. Allah'a and olsun ki, bundan sonra heç vaxt mistahdan öz nəfaqalarımı, ona olan xərclərimi, sədəqələrimi heç vaxt əskilməyəcəm. Və təkrar and içdi ki, ona daima artıq sədəqə verməkdə davam edəcəm. Mömin belə olmalıdır. Ayətlər gəldikdə, eşitdikdə qəlbi bundan titrəməlidir. Qəlbinə əksinə bundan səkinət çökməlidir. Baxın, asan şey deyil. Az öncə dediyimiz kimi insanın irzində danışıblar. İnsanın iffətli, möminlərin anası olan qızı barədə İftiralar yayıblar, zina barədə. Lakin buna baxmayaraq, Allah Taala tərəfindən bəraət gəldikdən sonra və Allah Taala onu uyarıb yenidən gözəl salih əməllərinə dəvət etdikdən sonra nə edir? Ayət qarşısında boyun əyib və təkrar o gözəl mübarək əmələ üst tutdu. Və biz də əzizlər, öz növbəmizdə daima Allah üçün əfv eləməliyik, bağışlamalıyıq, dünya malına görə düşmənçilik eləmək olmaz. Ələxsus o sənin müsəlman qardaşındırsa, ələxsus da o sənin ailə üzvlərindən, yaxınlarından, bacın, qardaşın və yaxud da digər başqa məhrəmlərindirsə və yaxud da digər qohumlarındırsa, Allah da qohumluq əlaqələrin yer üzünün insanlar arasında bir əmanət olaraq qoymuşdur və onun barədə soruşacaqdır və kim o qohumluq əlaqələrin birləşdirirsə, Allah da onları birləşdirir. Kim o qohumluq əlaqələrin kəsirsə, Allah da onlardan xeyri birləşdirir kəsir. Ona görə dünya malına görə. Az bir miras qırandan ötürü insan gərək öz bacı qardaşları ilə düşmənçiliyə getməsin. Müəyyən ticarətdən, şərikliyidən dolayı öz müsəlman qardaşlığına buna qurban verməsin. Uca Allahdan istəyirəm ki, bizləri Peyğəmbər sallallahu əleyhi və səlləmin əxlaqı ilə süslənən müsəlmanlardan, möminlərdən etsin. Və ən doğrusu Allah bilir.